Otur orada, mən sənə deyəcəm. 3, 2, 1, getdik. Salam YouTube, Qrafon Online'da. Düzü istədim ki, iOS 18 ilə iOS 26-nın müqayisə videosunu sizə hazırlayım, təqdim edim. Amma nədənsə keçən dəfəki video heç o qədər də maraqla izlənmədi. Keçən dəfəki videoda isə Apple'ın WWDC 2025 konfransından hazırlanmış gözəl bir video idi. Təəssüf ilə demək istəyirəm ki, Apple'ın maraqlı əməliyyat sistemlərindən olan video Azərbaycanda o qədər də yaxşı izlənmədi. Və qərara gəldim ki, keçən həftə ərzində baş verən əsas maraqlı texnoloji xəbərlər haqqında sizə məlumat çatdıram. İlk öncə izin verin, mənə tabana hədiyyə challenge haqqında məlumat verim. Bu challenge-də mənə taban Qrafon abunəçiləri məndən və Qrafonun ən sadiq dostu olan Start Telekomdan bu hədiyyələri qazanacaq. Bu hədiyyələri qazanmaq üçün isə nə etmək lazımdır? Əlbəttə ki, Qrafona YouTube-da, Instagram-da, Telegram-da və TikTok-da abunə olmaq lazımdır və mənə tabana hədiyyə challenge-nin startını gözləmək lazımdır. Bu challenge-in startını isə Qrafonun YouTube və Telegram kanallarında video paylaşaraq elan edəcəm. Odur ki, Qrafona abunə olun və mənə tabana hədiyyə challenge-nin startını gözləyin. Bu günlər hansı xəbərləri sizə çatdıracağam? Topban ən kiçik və innovativ SSD-ni təqdim etdi. Samsung yenə də Apple-a güldü. Galaxy S26 Ultra 5000 mAh-lıq akkumulyator əldə edəcək. Samsung dünyanın ən nazik qatlanan smartfonunu təqdim etməyə hazırlaşır. Yəni ki, Galaxy Z Fold 7 ən nazik qatlanan smartfon olacaq. 80% Android istifadəçiləri heç bir halda iOS sisteminə keçmək istəmir. Xəbər başlıqları xoşunuza gəlsə bu videonu indidən like edirsiniz. Nə xoşunuza gəlməsə, əlbəttə ki, kommentlərdə yazın. Video xoşunuza gəlməsə, yenə də dislike eləyə bilərsiniz. Qrafona abunə olanlar smartfonu satıcıdan yox, mağazadan alır. Yəni ki, Qrafon abunəçiləri mağazaya gedir və satıcıya demədən ki, mənə nəyi məsləhət görürsən, öz istədiyi, öz seçdiyi smartfonu alır və pulunu verib geri qayıdır. Odur ki, Qrafon abunəçisi olmağa tələsin. Yəni kanala abunə olaraq bu videonu izləsəz daha yaxşı olar. Hər birinizə xoş izləmələr. Yeyib içməyə yanınızda nəsə varsa, mən başladım. Çin yenə texnoloji dünyanı təəccübləndirdi. Dünyanın ən kiçik və innovativ SSD-si. Topban nano SSD iPhone, Steam Deck və PlayStation 5 ilə işləyir və cəmi 5 qram ağırlığındadır. Çinin Topban şirkəti USB-C konnektoru və biometrik barmaq izi qorumalı miniatür xarici nano SSD-ni təqdim etdi. Topban nano SSD-nin ölçüləri cəmi 20, 13, 5 mm, çəkisi 5 qramdır. Yaddaş tutumu isə 512 GB-dır. Oxuma və yazma sürəti 450 megabit saniyəyə çatır. Nano SSD iPhone 16, Android, MacBook, Steam Deck və hətta PlayStation 5-ə uyğun gəlir. Diskin biometrik qoruması 20-yə yaxın barmaq izini dəstəkləyir. Xüsusi proqram quraşdırmadan işləyir. 10 metrdən düşməyə tab gətirə bilir və IP65 standartlarına uyğun olaraq nəmdən qorunur. Korpus alüminium plastik kompozitindən hazırlanıb. Topban nano SSD-ni Indiegogo-da $78 əvvəlcədən sifariş etmək mümkündür və dəri korpuslu versiyanın qiyməti $130-dır. İlk çatdırmalar 25-ci ilin iyun ayından sonra başlayacaq. Apple və Samsung arasında nədir? Sizin internetdə bu gündədir, donmalar və kəsilmələr var. Mütləq və mütləq internet provayderinizi dəyişin. Deyəcəksiniz ki, ay Zaur, bütün internet provayderləri eynidir. Start Telekom tam fərqli internet provayderidir. Siz ora zəng edən kimi özünüzə professional dost qazanırsınız. Xoş ünsiyyət, kəsilməz internet və professional texniki servis ancaq və ancaq Start Telekomdadır. Start Telekom dost kimi dost internet provayderi. Biz isə davam edək. Samsungla Apple arasındakı müharibə davam edir. Mən buna ironiya ilə müharibə deyirəm. Yəni hər zaman Samsung Apple-a gülüb. Düzdür, Apple da bunu eləyir, amma bir balaca mədəni şəkildə. Cənubi Koreya brendi iOS 26 və yeni süni intellekt xüsusiyyətlərinin təqdimatından sonra sarkazma müqavimət göstərə bilməyib. Apple'ın iOS 26, WatchOS 26 və yeni süni intellekt xüsusiyyətlərinin nümayiş olunduğu WWDC 2025 təqdimatından sonra Samsung sosial şəbəkələrdə bir sıra istehza xarakterli yazılar yayımladı. Bütün bunlar artıq onların devicelarında var. Əvvəlcə şirkət interfeysin yenidən dizaynı, daha sonra canlı tərcüməni nəzərdən keçirərək Galaxy-nin bunu çoxdan bacardığını vurğulayıb və Samsung-un analoqları ilə müqayisə etdiyi Apple Watch üçün süni intellekt funksiyalarına çatdı. Sənayedə belə zarafatlar qeyri-adi deyil. Brendlər müntəzəm olaraq kimin birinci olduğunu xatırladırlar.
alırlar. Apple-da geri qalmır, lakin bunu daha incə təqdimatlarda etməyə üstünlük verir. Samsung açıq formanı seçdi. X sosial şəbəkəsində yazılar şəbəkədə sürətlə yayıldı. Bu cür müddəalar əyləncəli olsa da sonradan hər iki şirkət bir-birindən yaxşı ideyaları almağa davam edir. Şiddətli rəqabətin olduğu bazarda başqa yol yoxdur. Belə bir rəqabət biz istehlakçılara çox müsbət təsir göstərir. Çünki istehsalçılar çalışır ki, biz istehlakçılara hansısa bir yeni innovasiyanı təqdim etsinlər. Siz deyin, belə bir məsxərəyə qoyma yaxşı bir haldır, yoxsa yox? Fikirlərinizi kommentlərdə gözləyirəm. Çin brendlərinin artıq 6000-7000 mAh akkumulyatorlardan istifadə elədiyi dövrdə Samsung yenə də özünün Galaxy S26 Ultra seriyasına 5000 mAh akkumulyatorları yerləşdirəcək. Bilmirəm nə məsələdir. Samsung yeni texnologiyadan qorxur, yoxsa özünün texnologiyasını hazırlayır. Bunu deyə bilmərəm. Amma əsas olan odur ki, yenə də Galaxy S26 Ultra'da Samsung 5000 mAh akkumulyatorlardan istifadə edəcək. Panda Flash Pro Insider'ın məlumatına görə Samsung Galaxy S26 Ultra 5400 mAh-dan aşağı tutumlu akkumulyatora sahib olacaq. Çox güman ki, yeni nəsil flaqman 5000 mAh bateriya ilə təchiz olunacaq. Beləliklə Samsung Galaxy S26 Ultra əvvəlki nəsil modelləri ilə eyni tutumlu akkumulyator alacaq. Naqilli zərərətkan gücü 45 Wattda qalacaq. Çin istehsalçılarının flaqmanlarının fonunda bu rəqəmlər məyusedici görünür. Samsung ənənəvi yanaşmaya sadiq qalır və hələ silikon karbon batareyalarını keçməyə hazır deyil. Belə çıxır ki, 6000 və 7000 mAh bateriyaya malik Galaxy S Ultra uzun müddət gözləməli olacaq. Xatırladaq ki, 2025-ci ildə Çinlilər tutumu 6000 mAh-dan çox olan akkumulyatorlar, 100 və daha çox wattlıq zərərətki gücü olan devicelar istehsal edirlər. Dünya texnoloji gigantları ilk dövrdə ən balaca smartfon hazırlamaq uğrunda ölüm-dirim mübarizəsinə qoşuldu. Daha sonra ən böyük ekranlı smartfonlar istehsal edildilər. İndi isə ən nazik smartfonlar istehsalı uğrunda mübarizə daha sürətlə gedir. Siz mənə deyin, belə bir nazikləşmə, yəni smartfonların nazikləşməsi tendensiyası sizə xoşdur, yoxsa yox? Yəni bu tendensiyanı bəyənirsiniz, yoxsa yox? Bu barədə öz fikirlərinizi kommentlərdə yazın. Samsung artıq dünyanın ən nazik qatılan smartfonunu təqdim etməyə hazırlaşır. Bu isə Galaxy Z Fold 7 smartfonu olacaq. Bu barədə istehsalçının özü məlumat verib. Keçən həftə Samsung Galaxy Z Fold 7-nin sahiblərinə ultra təcrübə təqdim edəcəyini söylədi və teaser yayımladı. Bu əvvəlki nəsil modellərə müqayisədə bir çox yeniliklər təqdim edəcəyi inqilabi smartfon olacaq. Cənubi Koreya texnologiya nəhəngi əlavə edib ki, Galaxy Z Fold 7 tarixində ən nazik, ən yüngül və çevik ekrana malik ən qabaqcıl smartfon olacaq. Lakin konkret rəqəmlər göstərilmədi. Galaxy Z Fold 7 əvvəlki modellər kimi kitab form faktorunda olacaq. O daha ucuz Galaxy Z Flip 7 ilə birlikdə buraxılacaq. Təqdimat iyul ayının ortalarına gözlənilir. Bu yəqin ki, smartfon istehsalçılarının biz istehlakçıları təəccübləndirmək üçün yeni bir strategiyasıdır. Amma sizə onu deyim ki, nazikləşmə mənə o qədər də normal gəlmir. Yəni mənim xoşuma gəlmir. Siz deyin, belə nazikləşmə normaldır yoxsa yox? Fikirlərinizi kommentlərdə gözləyirəm. Sizə bir sualım var. Sizin smartfonunuz hansı əməliyyat sistemindədir? Android, iOS və yaxud da ki, başqa əməliyyat sistemində. Nəyə görə bu sualı verdim? Çünki sonuncu aparılan sorğuların nəticəsi onu göstərir ki, 80% Android istifadəçiləri heç bir halda iOS sisteminə keçmək istəmir. Android istifadəçiləri devicelarının əməliyyat sistemindən razıdırlar. Onlara iOS lazım deyil. Android Authority tematik resursu öz oxucuları arasında sorğu keçirib və məlum olub ki, Android əməliyyat sistemi ilə işləyən smartfonların sahiblərinin təxminən 80%-i iOS-ə keçmək istəmir. Ümumilikdə sorğuda 13 mindən çox insan iştirak edib. Android Authority belə nəticələrə Androidin iOS-dən bir sıra üstünlüklərinə malik olması ilə izah edib. Android daha açıq və çevikdir. Onu özünüz üçün fərdləşdirmək daha asandır. Bundan başqa, Android üçün əməliyyat sisteminin tanınmaz dərəcədə dəyişən bir çox xüsusi launcherlər də var. Beləliklə, hər kəs özü üçün bir şey tapa bilər. Bununla belə, bunun əksi də doğrudur. Əksər iOS istifadəçiləri də çətin ki, Android-ə keçmək istəsinlər. İndi isə sizdən soruşuram. Qrafon abunəçiləri, bu videonu izləyənlər, hansı əməliyyat sisteminə üstünlük verirsiniz? iOS yoxsa Android və ya digər əməliyyat sistemlərinə? Cavablarınızı kommentlərdə gözləyirəm. Bəs siz necə? Siz öz Android sisteminizi iOS-ə dəyişərdiniz yoxsa yox? Fikirlərinizi kommentlərdə yazın. Videonu bura kimi izləyən hər kəsə təşəkkür edirəm. Çox sağ olun ki, bu videonu izlədiniz. Video xoşunuza gəldisə like, xoşunuza gəlmədisə dislike edirsiniz. Amma çox xahiş edirəm, videonu bəyənməyənlər kommentlərdə yazsın ki, nəyə görə videonu bəyənmədiniz. Sizə başqa bir sualım var. Videonun tərtibatı, qrafikası və xəbərlərin toplumunun təqdimatı sizin xoşunuza gəlir, yoxsa yox? Bu barədə öz fikirlərinizi kommentlərdə qeyd edin.
Kanala abunə olmayanlar üçün bir stimulu çatdırmaq istəyirəm. Yaxın günlərdə mənə tabana hədiyyə challenge-nə start verəcəm. Bu challenge-də mənə taban Qrafon abunəçiləri məndən və Qrafonun sadiq dostu olan Start Telekomdan bax bu hədiyyələri əldə edəcək. Bu hədiyyələri qazanmaq üçün əlbəttə ki, nə etmək lazımdır? Qrafonun YouTube, Telegram, Instagram və TikTok kanallarına, TikTok səhifələrinə abunə olub məni tabana hədiyyə challenge-nin startını gözləməlidir. Bu challenge-in startını isə əlbəttə ki, Qrafonun YouTube və Telegram kanallarında video paylaşaraq start verəcəm. Abunə olun və məni tabana hədiyyə challenge-nin startını gözləyin. Bugünlük isə bu qədər. Düşünürəm ki, maraqlı video oldu. Əgər siz də belə düşünürsünüzsə, onda videonu mütləq like edirsiniz. Nə xoşunuza gəldi, nə xoşunuza gəlmədi, kommentlərdə yazın. Bir də sizə verdiyim suallara mütləq kommentlərdə cavab yazsanız daha yaxşı olar və məni çox sevindirmiş olarsınız. Çünki mən bu kommentləri özüm oxuyuram və özüm də cavab verirəm. Kanalımızda daha çox maraqlı videolar var. Siz bu videolara baxmaqda, like edib komment yazmaqda davam edirsiniz, kanala abunə olmaqda davam edirsiniz. Mən isə YouTube-da olduğum üçün sizinlə sağollaşmıram. Eğlendirir Qrafon, abunənizi gözləyin. Komment yazdın süper, Qrafona xoş gəldin. Qrafon eğlendirir Qrafon, abunənizi